Mən Nahid Bədalanlı, bu rəvayətimi qürbətdə yaşayan, mənim üçün doğma və əziz olan talışlara həsr eləyirəm. Bu işin ərsəyə gəlməsində zəhmət çəkən Ozal Ali və Yaməddin Ağdamlı qardaşıma dərin minnətdarlığımı bildirirəm. Dəyərli qardaşlarım, dostlarım, sirdaşlarım, azca dinliyim məni, rəvayətim var yəni. Təbəhliyəm, şairəm, öz işimdə mahirəm. Rəvayətmə gəlincə, deyim ki illər öncə, ruzu qazanmaq üçün, yaxşı dolanmaq üçün, çatmaq üçün niyyətə, çoxsu gedib Rusiyətə, gedənlər sırasında, onların arasında, talışlar da kalandı, sanmayın ki yalandı, yazdığım bu rəvayət, başlayıram nəhayət, öncə şəkərdən deyim, o bir nəfərdən deyim, dosta sədaqətlidir, xeyli səxavətlidir, doğulduğum məkanın, kəndimiz Bədəlanın, orta yaşlı sakini, Allah ola zamini, ona böyük hörmətim var, deyim olsun aşkar, mənə qohumdu eldəniz, xətri mənim üçün əziz, dəyərli əmim oğlu, olub sözündə doğru, hamıya mehribandı, o hörmətli cavandı, elində obasında, qohum əqrabasında, unutmaram ülfəti, bu oğlanın hörməti, hamının yanında var, igidli canında var, eşidərkən at olub, sevincdən gözüm dolub, təbrik eyliyim onu, bu xoşbəxtliyin sonu, görüm ki heç olmasın, ürəyi qəmlə dolmasın, doğmadı ülfət mənə, bəsləyir örmət mənə, amin qızla varlıdır, dosta etibarlıdır, dəyərli qardaşdır o, ülfətə sirdaşdır o, doğma talış balasıdır, xatirimdə qalasıdır, dəyərli insan kimi, dosta mehriban kimi, can deyənə can deyir, xətrini çox istəyir, tanıyanlar amini, ürəkdə yoxdur kini, dostum acı şəhriyar, onun gözəl qəlbi var, əhli beytin aşiqi, öz əhdinin sadiqi, məlahətli səsi ilə, qardaşım həvəsi ilə, əhli beyti mərt edir, haqqa sarı yol gedir, çox insana dayardı, mərd adamdı qoçardı, qazanıbdır savabı, çəkməsin istirabı. Dostum ziya, görüm çəkməsin cəfa, ədəbli, qanacaqlı, dosta dostluğa bağlı, həyatı var dostumun, pərvərdigar dostumun, qoy olsun köməyimdə, arzular ürəyimdə, görüm ki gerçək olsun, haqq gözü dəstək olsun, bu cür dosta qardaşa, güvəndiyim sirdaşa, istəyirəm xətrini, bilmədimsə qədrini, qoy mənə olsun haram, mən ona minnətdaram, hiç kədərli vüsalda, düşünürəm ki hər halda, dosta sadiq adamdı, deyim gərək məqamdı, vüsal ədalətlidir, hər an dəyanətlidir, qüssə qəmdə kədərdə, bizim vüsalda dərdə, dözmək üçün ürək var, bu cür dosta gərək var, duacıyam qardaşa, vüsal səni yüz yaşa, anar türk obadandı, eyni el obadandı, masallıdır məskəni, bu qardaşa əhsəni, söyləməyim neyniyim, gərəkdir ki söyləyim, dostluğu möhkəm biri, dostuna həmdən biri, anarı tərif eyliyim, eşitdiyimi söyləyim, həbib dosta yad olmaz, qəlbə yatan ad olmaz, həbibdəki at kimi, görüm onu şad kimi, mən
Məhəmməd oba sakini göstəribdir təmkini Ziyayla dostluğunda diyanıb qulluğunda Yaxçıların hər zaman görmərəm ondan ziyan Kərbəlayı peymanın görməmişəm nöqsanın Nə yaxşı ki vardır o haqqa tərəfdardır o Kəndimizin dindarı yoxdur onun oxşarı Yaxındır peyman mənə qəlbi saf insan mənə Şərif dayı, hər bir ilin hər ayı Qohumlara zəng edir, qohumçuluq öndədir Onun üçün bu cahanda, mən o qalan məkanda Onun mehmanı oldum, görüb heyranı oldum Qonaqpərvər adamdı, xeyli bənzər adamdı Böyük dayım Abbasa, qurar halal bir masa Müsafirə hər zaman, razı yaman, na yaman Marif dayı var olsun Ömrü bəxtiyar olsun Qulluğundayam dayı Gəmli günlərin sayı Həyatında olmasın Saralmasın solmasın Arzuların həyatda Bu fani kainatda Görün getməsin boşa Yəni dəyməsin daşa Növbə çatdı loğmana Qurban olum yaradana Yaxşıya olmaz gənim Qismətim olmuş mənim Elimizdən kənarda Qürbət eldə diyarda Ali canab insanı Qardaşımız loğmanı Tanımağımla şad olum Qoymadı üzgün qalım Çətin keçən çağımda Durub durd ayağımda Güvəndiyim qardaşım Loğman adlı sirdaşım Bizimlə həm vəsəndi Doğma türk oba kəndi Yetişdiribdir onu Yaxşı günlərin sonu Olmaya qardaş qəti Qazanmısan hörməti Samirə olsun halal Tapır qardaşın macal Dəyərli işlər görür Ömrünü düzgün sürür Hər gün ibadətində Haqqa itayətində Duaçıdır bizlərə Varan gözəl sözlərə Çox səbirlidir Samir Dərdini söylə bir-bir Yorulmadan dinləyər Gözəl günlər istəyər Yurdun izdihamına Çatsın arzı kamına Bizim zövləli nurlan Önəm verdiyim insan Dostuna bel bağlayar Məsafəsini saxlayar Etibarsız adamla Xüsusi ehtiramla Xalqa bağlıdır nurlan Nurlana can da qurban Bəlkə də yoxdur təni Haqq gözü qorsun səni Teymur qardaş özəldi Davranışı gözəldi Bütün tanışlar ilə Əsas talışlar ilə Xoşünsiyyət sahibi Səmimiyyət sahibi Teymurə var salamım Bu şəxsə ehtiramım Ürəkdə var daimi Teymur qardaşım kimi Azdı mehriban insan Ömrü firavan insan Zamik istiqanlıdır Qardaş ailə canlıdır Çünki ailə canlılıq Dosta istiqanlılıq Talışlarda əzəl var Qəlbə yatan əməl var Duaçıyam zamiqə Mən bu əhdə sadiqə Var əhsənim Yaratdığım əsər üçün Verdiyi bu dəyər üçün Ona edirəm təşəkkür Onda olan təfəkkür O qədər xalisdir ki Məgər bu iş pisdir ki Bəyənir düzgünlüyü Bəllidir üstünlüyü Bilənlər bilir həri Uşaqlığından bəri Səliqə səhmanlıdır Ədəbli ərkanlıdır Əmrah onun oğludur Hər sözündə doğrudur Artıq əmrah ata olub
Qəlbi sevinclə dolub, var sözündə əsasım Əmrah ilə təmasım, möhkəm olub əzəldən Etdiyi hər əməldən, sevinib ürək şad ola Dəm qüssədən yad ola Türk obalı tural var, hər işində halal var Uzaqdır hər haramdan, zərrə qədər haramdan Etməyib istifadə, qardaşımızdır sadə Üzdü hər bir addımı, çox kasıba yardımı Hər zaman etmiş tural, qardaşa olsun halal Daimin oğludur amin, görməyim onu gəmgin Pisliyə etməz meyil, görməyim çətin deyil İgidliyini boyunda, o gün olsun toyunda Deyib güləy əylənək, rəqs eləyib şənlənək Aminə həmdəm də var, qardaşı Adəm də var Onun cavan yaşından, razıdır qardaşından Uşaqlığından Adəm, qurubdur işi möhkəm Qazanıb xırda xırda, bu gedişlə axırda Rusiyyətə salmış yolu, qəlbi sevinclə dolu Görüm hər zaman olsun, ömrü firavan olsun Üzeyirdən söhbəti, heç uzatmaram qəti Valideyninə xidmət, onun çəkdiyi zəhmət Gəlir mənim xoşuma, Üzeyir qardaşıma Xoş gün arzuluyam mən, daimin oğlu aldətən Sənətimi izləyəndi, hörməti gözləyəndi Hər zaman aramızda, var bizim sıramızda Sonda deyim sizlərə, diqqət edin sözlərə Çox dəyişib zəmanə, olmadısa diqanə Saxlayacaq yadında, sizin nahid adında Şairimiz var hələ, birgə verib əl-ələ Mənə eləyin diqqəti, uzatmaram söhbəti Tamamlandı nəhayət, bitti burada rəvayət